Səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidmətinin Xəzər rayonunun idarəsində baş verən qanunsuzluqlarla bağlı korrupsiyaya qarşı mübarizə baş idarəsində araşdırma aparılıb. İdarənin həqiqi hərbi xidmətə çağırish şöbəsinin rəisi vəzifəsini icra edən baş zabiti Savalan Rəsulov və həmin şöbənin zabiti Fərid İsmayilovun digər şəxslərlə qabaq çıxdan əlbir olub, ayrı-ayrı çağırışçıların həqiqi hərbi xidmətə yararsız hesab edilmələrinə köməklik göstərilməsi müqabilində vətəndaşlardan mü müxtəlif məbləğlərdə pul vəsaitini rüşvət qismində almalarına və vəzifə və səlahiyyətlərindən sui-istifadə etmələrinə əsaslı şübhələr müəyyən edilib. İlkin sübutlar əsasında hər bir şəxs barəsində həbs qəti imkan tədbiri seçilib.